Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamü aleyhi ve alâ murselin. Vel âqibatu lil muttaqîn. Amma ba'd. Deməli qardaş sual verir ki: "Salamu aleykum varamütu ve bərəkatu. Qardaş, misyar nikahı nədir? Bu dinimizdə varma?" Bax belə bir sual e, verir qardaş. Deməli misyar nikahı. Ümumiyyətlə Mənim bu barədə dərsim var. Yəni dərsin adı e, Şiə mənbələrində Misyar nikahı adlı mənim dərsim var hansı ki, deməli e, bir neçə il bundan qabaq təxminən deməli Rafizələr xüsusən bu mövzuna əhlüsunəyə qarşı bir e, belə deyə şübhə kimi gətirirdilər və o zaman mən ə, onlara cavab vermək üçün bu dərsi ə, belə deyə də ə, qeyd etmişdim, yazmışdım, belə deyək. Misyer nikahı nə deməkdir? Ümumiyyətlə misyer nikahı ə, ayrıca bir nikahın növü deyil. Yəni misyer nikahı ə, daimi nikahın bir hissəsidir, bir parçasıdır. Ki ə, ümumən daimi nikahdır. Yəni daimi nikahdan fərqli olan bir şey deyil. Elə? Lakin mesiyer demək, eee, məsələn bu kəlmə eee deməli Sara, Seiran, Vesira, Mesira kəlməsindən götürülmüşdür. Mənası nədir? E, getmək, eee, deməli səfərə çıxmaq, səfərdə olmaq. Məsələn, bu da o mənayə şamil edilir ki, bəllidir ki, evlilik elə eee həm er, həm gəlin, həm bəy, həm gəlin, həm ər, deməli hər həm arvad üçün müəyyən hüquqların gözlənməsi deməkdir. Və ya hüquqların təmin edilməsi, ödənməsi deməkdir. Elə həm ərin həm də arvadın elə haqqları vardır. Ər tərəf arvadın haqqlarını ödəməlidir. Qadın tərəf arva tərəf elə ərinin haqqlarını ödəməlidir. Elə və bu misyər nikahı, misyər nikahı. Deməli qadın tərəfindən müəyyən haqqların Haq, müəyyən haqlardan könüllü olaraq imtina etməsinin mənasını ifadə edir. Könüllü olaraq, yəni baskı ilə deyil, təzyiq ilə deyil, elə könüllü olaraq. Məsələn, eee və yəni hüquqlarından belədiya imtina etməsini, qadının könüllü olaraq hüquqlarından imtina etməsini. Məsələn üçün ola bilər ki, bir çox e, məsələlərə aid ola bilər. Ola bilər ki, məsələn, maddi cəhətdən <coughs> deməli, ərinin yardımından, e, nəfəqəsindən imtina etmək ola bilər könüllü e, belədilə olaraq necə məsəl üçün məsələn qadın deyə bilər ki, misal üçün mənim dolanışığım var. Məsələn, səninlə ailə qoruram və yəni ehtiyacımı ödəyirəm, ehtiyacım ödənenə qədər vəsaitim var və səndən bu barədə hər hansı bir şey, maddi bir dəstək vəsaitə nəfəqə vəsaitə istəmirəm və o haqqımdan imtina edirəm. Belə deməyə bilər. Belə deyə bilər misal üçün qadın və ya məsələn, e, məsələn, e, əlaqədə olmaq, belə deyək, mübaşirə etməyi haqqından, e, məsələn, qadın könüllü olaraq imtina edə bilər. Məsələn, deyə bilər ki, məsəl cinsə əlaqədə olmaq üçün, misal üçün, məsələn, ayda 2 dəfə, 3 dəfə, 5 dəfə misal üçün mənim yanıma uğrayarsan, gələrsən, o mənə yetər, kifayət edər və s. Hə, yəni bu O deməkdir ki, yəni qadın könüllü olaraq bəzi ona eə daimi nikah tərəfindən verilən e, haqlarından imtina etməsi ilə gerçəkləşmiş olur ki, bu belə edilməsi mümkündür. Belə edilməsi mümkündür. Yəni şəriət haq verir ki, e, belə bir nikah edilsin. Ha düzdür. Eee mis, misiyer nikahının məşru olub-olmaması məsələsində, deməli, alimlər ixtilaf etmişlər. Alimlər ixtilaf etmişlər və bu barədə alimlərin, əhlüsün alimlərinin 3 rəyi vardır. 3 rəyi vardır. 1-ci rəy onlar bu nikahın caiz, mübah Nişahın bu növünün caiz, müəmməb olduğu demişlər. 2-ci qism e, haram olmasını demişlər. 3-cü qism isə eee tavaqquf əhlidir. Yəni onlar belə deyə tavaqquf, yəni dayananlar əhlidir ki, onlar nə məşru olduğunu, nə də qadağan olduğunu demişlər. Yəni birinci nə birinci rəyi, nə də ikinci rəyi, belə deyildi, eee, təsdiq etmemişlər və ya dəstəkləməmişlər. Bax, bu cür e, hökm mövcuddur. Lakin e, hər birinin, hər birinin öz e, şərtləri vardır. Yəni caiz görənlər, mübah görənlərin müəyyən şərtlərə əməl etmək e, şərti ilə Elə əməl edilməsini uyğun görürlər. Çünki necə ki məsələn daimi nikahın şərtləri vardır. Hansıdır? Yəni e, məsələn şərtlərdən e, ər və arvadın təyin edilməsi, yəni e, adamın, ərin və qadının, arvadın bilinmiş olması ki, evlənən tərəflər və ya nikah əqdi kəsilən tərəflər kimlərdir. Elə misal üçün filancəs və filancəs elə bunların nikahıdır. Bu təyin edilsin, bilinsin. 2-ci hər iki tərəfin razılığı, yəni ərin və qadının bu nikahın kəsilməsinə razılığı. 3-cü vəlinin olması və ya vəlilərin olması, həm qadın, həm kişi tərəfdən vəlinin olması. 4-dincisi şahidlərin olması, 5-inci mehrin olması, 6-cı, eee, məsələn, eee, e, həm erdə həm arvadda şəriətin evlənmək üçün eee mane eee olan e, naqisliklərdən uzaq olması. Yəni evlənmək üçün ər və arvadın müsait olması. Həm fiziki cəhətdən, elə? Həm məsələn, e, əqli cəhətdən və s. Elə. bir çox e, amil para daxil ola bilər. Elə hansı ki, məsələn, hər hansı bir problem olmasın nə qadında, nə kişidə. Evlənmək üçün müsait olsunlar. Bax bu şərtlər evlənməyin, yəni nikah əqdinin kəsilməsi üçün şərtlərdir. Elə və bu şərtlərdən məsələn, qadın könüllü olaraq əgər bəzi haqqlarından imtina edirsə ə e, istər birinci zəvcə olsun, istər ikinci, üçüncü və s. zəvcə olsun, elə məsələn, daha çox ikinci və üçüncü və s. zəvcələri ilə edilmiş olur. Miserr nikahı hansı ki, misal üçün könüllü olaraq bəzi haqqlarından imtina etmiş olur. Elə və e, amma ikinci qısım misal üçün buna mane olanlar deyənlər ki, deyənlər ki, ə e, məşru deyil və haramdır bu e, nikahın edilməsi. Onların deməli e, belə burayı deməsinin əsas səbəblərindən biri bu nikahın sirrən olmasının səbəbindəndir. Yəni hətta bu nikaha e, başqa bir ad ilə e, zəvacu sir və ya nikahus sir olaraq adlandırılmasıdır. Çünki nikah elan edilməlidir. Nikah bəyan olunmalıdır ki, e, məsəl üçün bilindi ki, məsəl üçün Filankəsin oğlu Filankəsin qızı ilə evləndi və ya Filankəs Filankəsinlə ailə qurdu. Bu bu həm də nikahdan da həmçinin bunun elan edilməsi, yayılması ətraf e, çevriyə ki, artıq bilinsin ki, məsəl üçün Filankəsin qızını Filankəs alıb, evlənib, nikah edib. Amma əgər bu sirli tutulursa ki, məsələn, nikah sirrlə edilir və heç kimin xəbəri olmur, bu səbəbdən əgər bu cür edilirsə, edilərsə ki, bəzən belə edilmə edilən nikahlar olur, belə olması səbəbindən bəzi alimlər, bəzi alimlər demişlər ki, bəs bu nikahın edilməsi haramdır, çünki nikahın belə deyək, belə deyə də Ə, ə belə də əlamətlərindəndir ki, onun elan edilməsi. Zaten nikah ona görə keçilir ki, o elan edilir. Yaxınlar, çevrə və s. bilir ki, artıq Financəs Financəsin sözücəsidir, Financəs Financəsin əridir və s. Hə, bu səbəbdən də bəzi alimlər bax bu nikaha ə, haram demişlər, lakin müracih olan daha güclətli olan üçün. Budur ki bu nikah caizdir. Nikahın bu növü caizdir, lakin bu baskı ilə, eee, təzyiq ilə edilməməli. Bu könüllü olaraq qadın tərəfindən eee imtina edilməsi ilə, misal üçün, nəfəqədən və ya eee məskun olmaqdan, məsələn, e, məsələn, kişi daimi olaraq qadının evində M mə məskun olmur. Məsələn, qadın deyir ki, hə, misal üçün, sən məsələn, həftədə 2 dəfə, ayda 4 dəfə, 5 dəfə və s.ə. gəlib mənim yanıma uğrayarsan, e və s.ə. E bu mənə yetər. Bu mənə kifayət edər. Bax, belə bir e hal mövcud olarsa, bəli, bu nikah misyər nikahıdır və bu əgər könüllü edilirsə bunun edilmesində bir problem yoxdur və əvvəldə də dediyim kimi bu nikahın bu növü ayrıca bir nikah deyil. Nikahın ayrıca bir növü deyil, lakin nikahın daimi nikahın tərkibində olan nikahın bir cüzüdür, bir parçasıdır, bir hissəsidir. Ki bu həm əhlüsünnənin nəzdində icazəlidir, həmçinin şiiə məzsəbində də bu İcazələdə, müxtəsər bu qədər. Allah bilir. Assalamu aleykum və rahmetullah və bərəkət.